1919-cu ildə Bakı Universitetinin nəzdində tibb fakültəsi yaradılır. Bu, Azərbaycanda tibbi tədris edən ilk elm ocağı idi. 1930-cu ildə, yəni bundan 90 il əvvəl Azərbaycan Tibb Universiteti ayrıca tədris qurumu olaraq fəaliyyətinə başladı. Mən İsmail Nəzərli, Azərbaycan Tibb Universiteti 1-ci müalicə profilaktika fakültəsi 4-cü kurs tələbəsi. Mən də bir gənc olaraq Azərbaycan səhiyyəsinin inkişafı üçün öz töhfəmi verməyə çalışıram. 2019-cu ildə təsis etdiyimiz Palliative Plus startupı Respublika üzrə 47-dən çox startup arasında 3-cü yerə layiq görüldü. Palliative Plus-ın əsasında palliativ qulluq xidməti dayanır. Palliativ qulluq yaşlılara, xüsusi qayğıya ehtiyacı olan və xronik xəstəlikdən əziyyət çəkən insanlar üçün göstərilən özəl tibbi və sosial xidmətdir. Biz Azərbaycan Tibb Universitetinin tələbələri, gələcək həkimlər olaraq Azərbaycan səhiyyəsi və vətəndaşların sağlamlığı uğrunda çalışmağa daim hazırıq. 690. Təbrik edirəm.